Ağdamın məşhur mərzili kəndi. 92-93-cü illərdə, 1-ci Qarabağ müharibəsi dövründə mən bu kənddə çox tez-tez olurdum və kəndi Bakı qədər yaxşı tanıyırdım. Birinci dəfədir ki, torpaqlarımız işğaldan azad olunandan sonra mən bu kəndə ayağa basıram və etiraf edeyim ki, bu kəndi mən tanıya bilmədim. Yalnız bizi müşahidə edən şəxslər deyəndə ki, bura mərzlidir, onda bildim ki, mən hara gəlmişəm. Bu kənd hələ 1-ci Qarabağ müharibəsi dövründə də güclü atışa tutulurdu və kənd işğal olunandan sonra Ağdamın özü və ətraf kəndləri kimi darmadağın edilir. 1994-cü il atəşkəs imzalananda artıq Mərzili kəndi bir çox ərazilərimiz kimi işğal altında idi və onların hər birini bu aqibət gözləyirdi. Dağılmaq, məhv edilmək. Düşmən tutduğu ərazilərdə hər daşı bir qənimət kimi sayırdı. Sökür, satır, müdafiə sistemlərinin inşasında istifadə edirdi. Düşmənin bütün cəbhə xətti boyu müdafiə sisteminin möhkəmləndirilməsi əsas prioritet idi. Yüksəkliklər əldə olunandan sonra bunu etməmək düşmən nöqteyi nəzərindən düzgün olmazdı. İşğal olunan əraziləri əldə saxlamaq üçün düşmənin bütün cəbhə xətti boyu müdafiə istehkam sisteminin qurulması 20 ildən çox davam etdi. Sovet hərb istehkam elminin bütün imkanlarından istifadə edən Majino, Mannerheim, Stalin müdafiə xətlərindən yararlanan düşmənin məşhur Aqanyan səddi yaradıldı. Aqanyan səddi də Majino, Mannerheim, Stalin müdafiə xətləri kimi düşmənin qarşısını keçilməz sədd kimi almalı idi. Və 2020-ci ilə qədər düşmənə elə gəlirdi ki, bu belədir. Hər halda klassik müdafiə sisteminin ümumi sxemi Qarabağda belə idi. Minalı sahələr, minimum 25 kilometr dərinliyin artilleri ilə atışa tutulması, tankların gizli mövqeləri, hər kvadrat metri mina atan, avtomatik qumbara atan pulemyotlarla nəzarətdə saxlanılması, idarə olunan raket kompleksləri ilə tank hücumu təhlükəsi olan istiqamətlərin nəzarətdə saxlanılması, snayperlər, termal və adi kameralar. Bir sözlə, hücumun qarşısını ala biləcək hər vasitədən istifadə. Eyni ilə Majino, Mannerheim və Stalin müdafiə xətlərində olduğu kimi. Bu xətti inşa etməklə, Seyran Aqanyan da tarixə düşmək niyyətini güdürdü. Düşdü, amma tam əksi olaraq. İl müharibəsində Azərbaycan ordusu Aqanyan xəttinin zəif bəndlərini üzə çıxararaq sürətli əməliyyatla irəli şığıdı. Ordumuzun qarşısını heç nə ala bilmirdi. 30 ilə yaxın inşa olunan müdafiə xətti 44 günə nəinki darmadağın edildi. İstehkamlara arxadan hücum edən ordumuz düşməni qaçmağa vadar etdi. Müharibə başa çatandan sonra düşmən Kəlbəcər, Ağdam və Laçından çıxarıldı. Ən maraqlı məqamlar elə Ağdamda üzə çıxmağa başladı. YouTube-da Azərbaycan ordusunun düşmən bunkerini göstərməsi marağa səbəb oldu. Qısa təsvirlərdən ermənilərin döyüşə necə hazırlaşdığını görmək mümkün idi. Erməni tuneli. Eyvaz! Qapsın bağla görün bunu. Bağlanmıyor. Təqi. Təsəvvür elə, ikinci mərtəbədə otaqlar. Ağdam ərazisində olan bu bunkeri görmək bizə də nəsib oldu. Ali Baş Komandanın Ağdamla əlaqədar dedikləri yadıma düşür və anlayıram ki, əgər biz Ağdam ərazisində döyüşlərə girsəydik, nəinki çox itki verə bilərdik. Düşmənin müdafiə xəttini yarmaq ən çətin döyüş tapşırığının birinci hissəsi olardı. Çünki düşmən səngərlərini alan döyüşçülərimizi ermənilər görürdü. Ən təhlükəlisi də elə bu idi. Ordumuz səngərlərə girən kimi düşmən bizi artilleriya mina atan atəşinə qərq edəcəkdi. Döyüşlərdə olan hər kəs artilleriya və mina atan atəşinin nə olduğunu və nə qədər təhlükəli olduğunu gözəl bilir. İlk baxışdan belə təəssürat yarana bilər ki, mən adi bir təpənin üstündəyəm. Amma elə deyil. Mənim ayağımın altında 10 metrlərlə dərinlikdə düşmənin bunkeri yerləşir və bu bunker çox böyük bir əraziyə nəzarət eləmək imkanı verir. Söhbət Ağdam şəhərindən tutmuş Kurapatkina kəndinə qədər olan böyük bir ərazidən gedir. Dərinliyə baxanda isə mən ümumiyyətlə, binoklə baxanda belə dərinliyi mən müəyyənləşdirə bilmədim ki, nə qədər böyük ərazini mən görə bilirəm. Düz bir yerdir və bu yüksəklik böyük bir ərazi nəzarətdə saxlayır. Plus mənim arxamda Qarabağdır. Və diqqətlə baxanda arxada ermənilərin Mat Armeniya adlandırdıqları heykəli də görmək mümkündür. Bir ya iki də kəndi görmək olur. Arxamda olan avtomobil yolunda maşınlar da hərəkət edir.
əkin sahələrini görmək mümkündür. Bir sözlə, məhz bu nöqtə 2-ci Qarabağ müharibəsi dövründə düşmənə çox böyük bir ərazi nəzarətdə və atəş altında saxlamağa imkan verirdi. Bu, düşmənin məşhur Aqanyan səddində olan bunkerlərdən biridir. Müharibə zamanı düşmən məhz bu bunkerdən döyüş idarə edirdi. Bunkerin göstəriciləri heyrətləndirməyə bilməz. İdeal düz ərazidə, 415 metr yüksəkliyində yerləşən bunker Ağdam ərazisindədir. 2000-ci ildə tikintisi başa çatan bunkerin ərazisi 200 kvadrat metrdən biraz çoxdur. Düşmənin 37-ci diviziyasının 3-cü moto alayının döyüşü məhz bu bunkerdən idarə olunurdu. Komanda qərargah məntəqəsində termal və adi kameralar, rabitə və nəzarət sistemləri, dron idarə etmə məntəqəsi, məlumatları qəbul və təhlil etmə bölməsi, hava hücumundan müdafiə təminat bölmələri də yerləşirdi. Xəritə ilə baxanda görmək olur ki, yüksəklik Ağdam Kurapatkina cəbhəsinə nəzarət etmək imkanı verir. Cəbhənin nəzarət dərinliyi texniki vasitələrdən və hava şəraitindən asılı olaraq dəyişir. İdeal hava şəraitində düşmən Ağcabədi quzanlı yaşayış məntəqələrinə qədər görə və onları yüksək dəqiqliklə atışa tuta bilərdi. Bura eləcə də yollar və hərbi obyektlərimizlə aiddir. Düşmən aşağıda olan Ağdam rayonu ərazilərinin ta Xocavəndin sərhədinə qədər, yəni Dağlıq Qarabağın sərhədlərinə qədər nə zamansa geri alacağını bilsə də Qarabağın daxilinə Azərbaycan qoşunlarının daxil olmasına, onların hücumuna əngəlləməsi üçün əlindən gələn bütün imkan və resurslardan istifadə edir. Birinci məqsədi budur. İkinci məqsədi təbii ki, hakim yüksəklikdir. Ərazilərin, belə deyək, burada xüsusi bir tədbirlər həyata keçirmədən bu yüksəkliyi əldə eləmək elə də asan bir iş deyildi. Ermənilər də görünür, düşünürdülər ki, indiyə qədər olduğu kimi bu əraziləri möhkəmləndirilmiş mövqeylər yaratmaqla əldə saxlaya biləcəklərini düşünürdülər. Üçüncü bir məsələ isə burada bizim aşağıda gördüyünüz bu yol Ağdamın həm Xocavənd ilə, həm də Ağdam ilə bağlantısını yaradır. Yəni, əsas ana magistral yol o ərazidən keçirdi. Düşmən də hesab edirdi ki, əgər bu yolu Azərbaycan ordusu ələ keçirərsə, o zaman təminat və təchizat məsələlərində ciddi bir irəliləyiş əldə etmiş olacaq. Həm qoşunların, yeni ehtiyat qoşunların əraziyə yeridilməsi, həm ümum qoşun ehtiyatında yerləşən hərbi hissələrin ərazidə açılması, hücumun, belə deyək, genişləndirilməsi hücum cəbhəsinin. Bütün bunların qarşısını almaq üçün eyni zamanda həm Dağlıq Qarabağ ərazisinə, həm də digər rayonlara logistik problemlər yaratmaq məqsədi ilə məhz bu ərazi seçilib. Bunkerin içində gəzib təqribi ümumi təsviri yaratmağa çalışıram. Tikinti fortifikasiya işləri ilə tanışlıq ümumi belə bir təsvir yaratmağa imkan verir. Bunker şərti olaraq 3 mərtəbəyə bölünə bilər. Birinci mərtəbədə daha çox təminat ərazisi kimi istifadə edilib. Düşmənin əlavə avadanlığı burada saxlanılıb. Təmir işləri burada görülüb. Eləcə də alt yarusda silah və ərzaq ehtiyatı saxlanılıb. Şəxsi heyətin yataqxanası burada yerləşib. Çox dar pilləkən ikinci mərtəbəyə qaldırır. İkinci yarusda kompüter monitoring otağı var idi ki, burada ətraf ərazidə yerləşən kameralardan gələn video cəmləşir və analiz olunurdu. Eləcə də bu mərtəbənin otaqlarında onlayn nəzarət monitorinqləri də həyata keçirilirdi. Həmçinin şəxsi heyət ikinci mərtəbədə dincəlmək üçün şəraitlə təmin edilmişdi. Yeri gəlmişdir. İkinci mərtəbədən dar dəhliz sağa, mövqelərə çıxmaq imkanı da verir. Sonuncu, üçüncü mərtəbədə həm kamera, həm də optik vasitələrlə nəzarət ərazisi var. Bu yarısda quraşdırılan rəqəmsal kamera Qarqar çayına qədər baxmaq imkanı verirdi. Eləcə də çox kiçik ambrazurlar ətrafı nəzarətdə saxlamağa imkan verir. Fiziki göstəricilərindən narazı deyiləm, amma bu qapını görəndə başa düşdüm ki, daş qayaya rast gəlib. Bunkerin ağzını bağlayan həmin o məşhur dəmir qapı yerindən tərpətməyə çalışıram və etiraf eləmək lazımdır ki, bu qapı əslində qalsa çox ağır qapıdır. Neçə tondur deyə bilmərəm, amma hər halda ölçülərinə baxanda başa düşmək olur ki, bu qapının bunkerin darvazasını yerindən tərpətmək, dağıtmaq müşkül məsələdir. Bunkerin içi də çox maraqlıdır və orada mütləq baş çəkmək lazımdır. İçəri daxil olmazdan əvvəl isə bunkerin çölü ilə də tanış oluram. 100 kub metrlərlə qaya və qrunt çıxarılaraq kənara daşınıb. Bunkerin üstü əvvəlcə beton qatı ilə örtülüb. Sonradan üzüm konteynerlərinin içi çıxarılmış qruntla doldurularaq bunkerin üstünə yığılıb. Ümumilikdə qrunt qatının qalınlığı 10 metrdən çoxdur. Bu azmış kimi əlavə olaraq qaya parçalarının üzərinə əlavə torpaq qatı da verilib. Bunkerin iki girişi var. Hər ikisi ciddi maskalanıb.
içeri daxil oluram. Bunkerin içine girende ise birdenbire Sovet ab havası məni vurur. Eyni qoxu, eyni tikinti texnologiyası, eyni tərs. Bunkerin içinde ve benim ilk olarak dikkatimi cəlb edən bu bunkerin konstruksiyasıdır. Söhbət neden gelir? Divarlarına bakanda ilk olarak mənə elə gəldi ki, bu betondur. Sonra diqqətlə baxdım, yox, beton birləşmələr deyil, bu metal konstruksiyadır. Boltlarla bir-birinə sıx bağlanıb və hətta əllə belə vuranda da dərhal hiss edirsən ki, çox qalın materialdır. Plus bunun arxasında istisna olunmur ki, beton qatı olsun və yaxud da ki, torpaq qatı olsun. Amma hər bir halda qalın şvellerlərində istifadə olunması onu göstərir ki, düşmən bu ərazinin bu bunkerin dikilməsinə xüsusi diqqət yetirib. Əlindən gələni edib ki, bizim aviasiya və yaxud raket artilleriya qüvvələrimiz bura zərbə endirəndə mümkün qədər çox zərbiyə davam gətirə bilsin. Divarların nədən yığılması xüsusi maraq doğurur. Adətən belə qalın qabırğalı metal lövhələrdən şaxta, tunel və strateji təyinatlı sursat ambarlarının tikintisində istifadə olunurdu. İçəridə bunker otaqlara bölünür. Kiçik pilləkənlərlə yuxarı qalxmaq olur. Qapların üstündə rus dilində yazılar var. Deməli, bu tip qapılar bəlkə də Sovet dövründən qalıb. Bəlkə də yox. Filtr ventilasiya sistemləri qapılar tam bağlı olanda içərini təmiz hava ilə təmin edir. İkinci mərtəbəyə çıxan ensiz dəhliz sağda yerləşən istehkamlara keçmə imkanı verir. İkinci mərtəbədən son yarusa qalxanda tamam başqa mənzərə açılır. Bunkerin iki qapısı olduğu kimi iki kiçik ambrazur pəncərəsi var. Və bu ambrazur çox böyük bir əraziyə baxmaq və nəzarət etmək imkanı yaradır. Döyüşün davamını təsəvvür etməyə çalışıram və bu istiqamətdən gələn ordumuzun hansı çətinliklə üzləşəcəyini təxmin edirəm. Situasiyanı modelləşdirmək istəyirəm. Təsəvvür eləyək ki, hərbi əməliyyatlar davam edir və düşmən buradan əraziyə nəzarət edir. Binokul var və bu binokul ilə mən haraları görürəm, indisə tam rahatlıqla deyə bilərim. Ağdam. Ağdamı çox rahat mən görürəm və düz baxanda Azərbaycanın nə qədər dərinliyini gördüyümü indi başa düşürəm. Bir neçə kənd və düz bu kəndlərin adlarını mən listə edə bilmərəm, çünki çox uzaqdan baxıram. Amma kəndlər və həmin o kəndlər salamat kəndlərdir, bu deməli ki, həmin o kəndlər yaşanılan kəndlərdir. Plus həmin o kəndlərə gedən yollar. Hətta həmin o yolda hərəkət edən avtomobilləri. Üstəgəl, o kəndlərdən sonra Azərbaycanın dərinliyinə qədər mən çox böyük bir ərazini görürəm. Kilometrdən istəyirəm, indi hər halda binokuldakı bu vasitələrlə mən ölçmək istəyirəm təqribi dərinliyi ki, mən bu istiqamətdən nə qədər görə bilərəm. Hər halda mən belə deyə bilərəm ki, 25-30 kilometrə qədər bugünkü hava mənə ölkənin dərinliyinə baxmaq, nəzarət eləmək, görmək imkanını verir. Bir balaca sağa baxıram və sağ istiqamətdə də yenə də yolları görürəm, kəndlərimizi görürəm. Və bu kəndlərin hamısı bizim Qarabağdan kənarda yerləşən kəndlərimizdir. Bir sözlə, məhz bu nöqtə düşmənə çox böyük bir ərazini nəzarət eləmək imkanı verir. Hələ üstə gəl, nəzərə alsaq ki, mənim qabağımda düşmənin atəş nöqtələri var, kapanirlər var, zirehli texnika üçün qazılmış səngərlər var, piyadalar üçün qazılmış səngərlər var, planın hamısı görsənir. Bir təsəvvür edin, burada hansısa bir hərbi əməliyyat olsaydı, biz hansı çətinliklərlə üzləşə bilərdik. Əsl idarə etmə bunkeridir, klassikadır. Sovet hərbi elminin klassikası. 4-5 ton təxmin edirəm ki, o qapısının sadəcə giriş qapısının çəkisi var. Üstəgəl içərdən yalnız dəmir beton konstruksiyalar, üzərində isə möhkəmləndirilmək üçün əlavə olaraq üzüm konteynerləri, onlara da doldurulmuş qum. Bundan ötürü bəlkə də vaqonlarla sursat israf etməli idik. Təbii ki, burada insan itkisi də qaçılmaz olacaqdı. Başqa bir variantlar ola bilərdi, sağdan, soldan və s. Burada, məsələn, üstü pərdəsi yaratmaqla düşmənin, qoşunların hərəkətini əngəlləmək mümkün idi. İdarə olunan sursatları yalnız bunun hər bir pəncərəsindən daxilə idarə olunan sursat atılmadan, üzərinə bəlkə onlarla aviasiya, idarə olunan aviasiya bombaları vurduqdan sonra bəlkə də bu konstruksiyanın möhkəmliyini sarsıtmaq olardı. Məhz belə bunkerləri görəndə
Ordumuzu Ağdam istiqamətində necə və neçə çətin döyüşlərin gözlədiyini anlamaq mümkündür. Hər bir döyüş isə itki deməkdir. Düşmən məhz bu istiqamətdə bizim əsas zərbəmizi gözləyirdi. Bu səbəbdən ərazidə çox güclü hazırlıq görülmüşdü. Amma Ali Baş Komandan əbəs yerə demirdi. Biz nə vaxt, nəyi edəcəyimizi yaxşı bilirik. Ona görə bugün də bizim uğurlu əməliyyatımız artıq böyük nəticələrə gətirib çıxardı. Və nəyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm. Məhz bu bizi Ağdam istiqamətində gedə biləcək döyüşlərdə böyük itkilərdən qorudu. Ərazi bizim nəzarətimizdədir. Düşmənin hərəkət etdiyi yollar, hələ ki əkmək istədiyi torpaqlar, hətta tikmək istədiyi postlara da biz nəzarət edirik. Və bu ərazilərə nəzarət itkisiz baş verdi. İndi bu bunker bizimdir, Qarabağ kimi. Bütün Aqanyan səddi də Azərbaycan bayrağının altındadır. Bu bunker kimi.